Yavru! Ne oldu Aybidat? Ben özüm onu gücünden bayrağa çağırırım ki gelip bizi şerremesin. Sen vurup onun gözünün altını ver alırsan. Seni korudu da Aybidat. Sen niye yürümemiş köm çekimi ortada çıkmışsın? Çıkmışsın bayrağa. Ne düşmüşsün ortalığa? Sen de hemen bacanağımın diktirdiği üç mertebeni. Ben de deyirəm xeyirde şerde ne için bu mənə? Yuxarıdan aşağı baxır. Səbəb var da. Ağzımın suyunu axıda-axıda bayaqdan bacanağının evine baxırsan. Vaxtında məni eşitsəydin, indi bizim bundan da gözəl evimiz var idi. İndi biz onlara yox, onlar bizə paxıllıq edirdi. Vay, Bədnəzər xala. Nə qədə ki gəlib evə nəfsin tökməyib mamanı çağırıb. Mama, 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 mama. Haç, nə oldu yenə Sirenavı qoşmuş? Qazoqdan bax gör kim təşrif buyurub. Görürsən, ay Misir, vaxtında əlimizə pul gələndə dedim ki, gəl beşlikdən, onluqdan alaq. Yığaq oraya ya da ki, gözəl bir ev tikdirək. Sən də məni eşitmədin. Vurdun tüfəngi qoltuğa, getdin qaşqalda qovuna, ördək ovuna, quş dalınca düşdün. Onlar da pırr elədi, çıxdı, getdi. Nə oldu? Yaxşı, yaxşı, deyinmə yenə. Sən biraz göz yaşı tökünən bacımın yanında. Görək, vidadədən bir 30 min qopartaq. Sonra görünü mən necə yandırıcıyam. Gör mən nə edəcəm, baxarsan. Yaxşı. Deyəm, bəlkə ilə köşədə və kim öyləyə bilər? O da bunu döyüşünlər, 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 açmıyor, çıxıb geçsinlər. Bak, səsimiz eşitləmək. Aferin başı xarabdır, ne dər yana açmıyor. Buyur, əlimlə əlimin verdim, atom məni öldürür hər dəfə. Əli yadındadır da təkmiş, əli mini saydım. Dedim ki, məlahət, başına dönüm, gözünə dönüm, bir həftəlik verirəm. Bir həftənin üstünə neçə həftə keçib, amma üç dəfə səməni qoyub, üç dəfə səməni qoyub. Az hər səhər at onun o pulu mənim başıma qalxın gelir, qalxın gelir. Bütün masrenimi körlüyür. Mama, axşamlar da deyib qanımı qaraldır. Az axşamlarını üçün, dedim səhər, axşamlar qanımı qaraldı beləmir. Qoyun mən, qlazoqdan mələhətin gözünün içinə baxım. Görüm o gözün içindən pul yağır, ya yox. Nəzakət əməyəməl. Görürsən, qlazoqdan baxıram, qaraltı keçir oyan bu yana, amma deyəsən açmaq istəmirlər. Açmazlar da, Xorasan dilənciləri kimi məzlun-məzlun deyəmmısan. Deyilmə? Əlbəttə açmazlar. Özü biraz özündən razı, başımı dik tut, dök qapını elə bir şeylər 50 mini getirib gəlmişik, gör necə açı şeylər qapını. Nə soruşursan, nə axtarırsan? Məni qabaqlayırsan, nəzakət. 50 dəfə Misirə demişəm ki,
Gedək görək bacım nəyə. Nəyə gəlmiş? Gəlmişik 50 dəfə bu qapını sındırmışıq, açmamışıq. Ben yoruldum sənim. Gec olsa çıxıb gedirdim. Bacımı mən bura getirməkdən, gəlməkdən 40 dəfə gəlmiş. Nə qədər evdə olmursunuz? Siz bəyim evdə tapılmırsınız ki. Evdə olmamışıq da yəqin. Gəldik ki də bəyim. Necə yəni evdə olmamışsınız? Adam da bilmir ölmüşsüz, qalmışsınız. Buna bax, az özümüzü istəməyənlər. Amin. Elə bizi də, elə bizi də. Yaxşı, soyunub keçin içəri. Bu yerə dediniz ki, ay yezə laf belə xəcalət verdin bizə. Keçək qabarını soyun, başına dönərəm bu. Gel, keç indi, vidadi də gələcək. Yaxşısan mı başına dönür? Sağ ol, sağ ol. Nasir, gözümün içinə bax görüm. Nasir, nə olub? Yaxşılıqdır, heç. Ölə mi? Şükür ya, yezə. Tofiq müəllim, boyalın hər rəngdə yazan qələmləri var, göndərirəm sizə. Hə, uşaqlar da, məktəblilər də, tələbələr də xoşlayır. Yağlı yazır, ey ləzzətli. Hə, bizim bağlarımızda belə şey yox idi. Hə, özüm də ondan istifadə edirəm. Uşaqlar xoşlayır, hə, göndərirəm, yaxşı, oldu, sağ ol. Mədinə, Mədinə! Ay, sen bu huyu. Ha, Papulyo. Ne diş? Buluşka, Papulyo senden de. Ne diş? Ha, Papulyo. Evri yıkıştır bunu. Hay kızım. Bu kart çıkarttırmış buraya. Al, müşteriler alışveriş edildiğinde bura pul yığılsın. Bu Bakı Kino Tiyatrı'na kalkan yer de bir de Hezaslanov'daki mağazalarımızda değiller kart azalım. Bunların heresine bu karttan 5000 tane gönderdik. Eşittin bala. Ne diş? Eşittin dedi. Yavaş ol, dur, yavaş ol. Alo. Ben... Ha, ne zaten? Yüz yavaş ol. Ha, bir daha görürüm. Ha, bir sen geliyorlar, bir koy görürüm ne deyirler. Konuş lan, kokuyor. Ha, bir sesle... Kim geliyor? Yavaş da yavaş ol, bırak yavaş ol. Ay məlahət, eşdirsən məni? Nə daimisir? Vidadi xeyirdə, şərdə. WhatsApp-sız telefon işdədir. Evinə vurduğu aboylara bax günəm bir. Rulonu 250 manatdır. Özüm görmüşəm dükanda. 250 manat ay, rulonu. Deyirəm birdən Vidadidən 30 min istəyərik. Bizə deyər ki, siz nə abırsız adamlarsınız. Nə vaxt aldığınız 50 mini qaytardınız ki, üstəlik bir 30 min də istəyirsiniz. Deyirsən, Vidadi bizə abırsız deyər. O bizə elə söz deyə bilməz. Deyər. Deyə bilməz. Mən baldızıyam. Bəlkə də mənə deməz. Amma sən bacanaqsan, sənə söz vurmaq üçün 100% deyər. Mənə deyər abırsız. Birdən elə bir söz desə mənə, nə nəzakət atdı sənin bacın var, nə Vidadi atdı mənim bacanağım var. Xət çəkərəm üstündən. Bir də onu yadında saxla ki, o bizdən asılıdır. Biz ondan asılı deyilik. Bilirsən də 50 min söhbət. O bizdən asılıdır. Biz ondan asılı deyilik. Düz, düz deyirsən, düz deyirsən. Çingiz. Çingiz. Dur da. Nə var? Xalam bir gəliblər tez elə. Ayrıca elə dur kızı sən ki, ki güzətindən pulo pişirib qoyublar masaya bir dənə Çingiz qalıb. Yemiyəm. Bildim də indi xala nədir, o gəlib də maşinlik misiri demirsən, ikinci Çingizdir. Gəlib bankir vidoşdan pul dartmağa. Dur, dur, dərdin sərin elə yemək olsun, tez elə dur düşün. Yaxı, gəlirəm, get gəlirəm, get dinə. Gəl də. Dinə gəlir də, Çingiz gəlir indi. Tez elə. Neyini ver, gəlim, gəlim. Thank you.
Kız Atası. Kız Atası serialı. Reklamlardan sonra devam eder. Nezaket, onda süfriye yemek zat koyup eleme ha. Hemen misir yakışı tendirinde yiyip içip doyan kim aradan çıkacak yine de. Ha. Limonlu çaydan zaten bir başı karıştın. Gelin görüm o 50 minimumdan alabilirim. Ha, oldu yakışı. Abala, evri yıkıştır bunu. Görün ne diyelim. Ben gelirim, soruşan olsa diyelim ki vacip. Görüşü var, gitti. Ne bileyim, konağı oldu, gitti be. Oldu. Siz de bunu yığıştırın. Emir, bu şarı yığıştırın. Ben size ağzımda söz veririm. Hadi. Popola, başka tapşırığımı alacak mısın? Hadi, tapşırığım oldu ki bu kartları dediğim ünvanlara çattırırsınız. Bir de offsite'ın bütün mağazalarındaki satıcılara tapşırın. Bu defterlerimizi teklif etsinler. Gelen müşterilere desinler ki, bak bu defterin vereğini bu yüzüne yazan da o biri yüzüne hiçbir yüz düşmüş. Hiç değil. Hadi bunu yığıştırın. Ben burada tapşırık veririm sana. Burada şar oynatırsınız. Bu. Yığıştırın ne dedim? Evet dedim yığıştırın da bunu. Düşün kabağıma. Düşün kabağıma siz de gireceksiniz. Siz adam yarından diyorsunuz. Yaxşı ki Süleyman var. Tapşırıklarımı veririm Süleyman yerine yetirir. Bu. Göstereyim de tabii. Gəlirəm, gəlirəm. Mamasının ürəkləri gəlir. Can maması. Keç, keç. Keç, görürüm. Demişim, məni elə öpdü. Nə dərsən, Vidadi? Ay, Nazi, yavaş marçılda. Eşitdilər. Eşitsinlər də. Gözlərim marçıldatmır. Nə olub ki? Nə oldu? Mənim evimin daşın sayan bacın nəri 50 mini verdi. Ben sana vereceğim. Bu keçiçeri de bir. Gören getiripler. Ay ya ben ne bileyim. Serdan o yapın koruzu kimi o bacanağın verip sinesini kabağa üç mertebe çıkır. Düşür, çıkır, düşür. Evin aboyuna kimi böyle yokluyum. Çağırın kesin. Gel görek, gel görek. Heh, geldik. Ha. Hoş geldin sen ola. Çok sağ ol ay Yezna. Hoş gününüze gelin. Hoş gördük abisi. Hoş gördük, hoş gördük. Geç öyle, geç öyle. Şey yapsın. Ay Misir, sen niye böyle görüştün bacanağınla? Qıraqdan da bakan deyersiz bacanağ yok düşmənsiz. Görmedin, dodaqlarımı uzattım, öpüm yanaqlarından yanaqlarını çekti. Görüş öpüş, indi dur, onu da bəhanə eləyib gedəcəklər, pul da qalacaq belə dur, pulun xətrini öpüş, dur. Hə, yaxşı, mən niyə yanağımı qırağa çəkdim, gəl görüşək, yaxşı. Hə, bu başqa məsələ. Hə, yaxşı, sağ ol, hədi. Yaxşı, yaxşı, hədi siz, hə, hədi görüşdük. Özgü adam deyirlər ki, bu, bacanaqlarda. Hə, tabi. Ne kadar vereceydim size? 76 qəpik. Ay sağ ol. Gel bu 1, bu 2, 3, bu 4 manat, bu 50, bu 60, bu 70, 70, yani 70, 75, bu da 6. Ne kadar elədi? 4 manat 76 qəpik. Düz elədi. Düzdür. Bəs niyə elə baxırsınız? Olmaz mənə baxmaq. Mənə yox. Sağ salamat, yaxşı yox. Yaxşı yox, sağ olun. Şükür olun. Sağ salamat. Mənə baxmağına bax, elə bir 5 manat verməliydim buna. Həmişə 3 manat gəldiyim yolu necə mənə fırladıb arxa yoldan gətirdi ki, çox pul alsın. Mənə də kapişnik alik deyərlər.
Tərk edindi qəfirlərimi saygınən. Qaldı indi Səbnəni xəyanət eləmədiyimə inandırmaq. İşlərin nə tərdaymışır? Vidadi, nə deyim sənə? Bu dəqiqə vəziyyət elədir ki, itə də bir parça çörək boruş deyik. Bax, bugün deyik indi biz. Lazımlar pulu gətirməyiklər. Bəs xeyirdim, Aymisir, nəyə gəlmişsiniz ona? Hə, Məlahət, siz də adam oxşuyursan, hə? Lazım, bacınla bacınları yenə əvvəlki obrazlarındadır. Bunlar yenə borc istəməyə gəlir. Səbinə, bırax başı. Boynum, bırax deyirəm sənə, bırax. Şıqqır, alın gülevdədir. Mənə var, mənə gəlməsək. Mənə girsən, niyə gəlməsən? Asqalaxın toyunda qoğum əqrəbəsi tək tək xonça ilə gələndə sənin toyunda bizimkilər güc-güc 28 xonça gətirdilər. İndi sən o əlib edirsən ki, mən niyə gəlmişəm? Bilirsən nə bunu? Gedərsən o 28 xonçanı yerə tutarsan, gedərsən o pammadasının cibində gəzdirdiyin qapısına, bildin? Bəsdir səbinə, bəsdir. Hər dəfə inciyib, içənə küləbi yığıb gəlirsən atonun evinə. Sən xəbərin var ki, hər dəfə evdəki qapını çırpmaqdan qapının petləsi laxlayır. Heç. Belə mənim pamadamdır sonra. Ay, bala, bu çay arda qaldı. Mədişə də bir çay tapışırməsə. Ay, Mədiş. Bala, çay gətir də bu. Gəldik, mamaya, gəl. Gətirin, gətirin. Yəşəm, xoş gəlmişsiniz. Çox sağ olun. Çox sağ olun. Tez, qəşək, qəşək qoy. Tez. Ay, qızım, sən o şəqalatı apar, qənd gətir. Bunlar xoşlayır çayı qəndlə içməyi. Papula, bu sən aldığın 40 manatda şokoladdan biri. Deməmişdin ki, əziz qonaqlar gələndə gətirərsin süfrəyə. Nəzakət. Az sənin əzizlərin qarşısında tutulurum. Çıxdım, məlidim. Deyirəm. Aləmi qatdı bu qısmı. Yey, biz hərdən şokoladın da içirik. Yeyin, yeyin. Yaxşı, deyməyin, amma uşaqdı getirib gəlib. Kökəldir də adamımız. Bu dəfələk şokoladla da yola verər, qeyb yoxdur, deyin. Deyin. Bir sır qardaş. Mən son verərəm sənə. Limonla içi, təzikin qalxar, elə şokoladı yemə limonla içi. Kürəyinə vur onun qoğasında qal. Heç də olmaz, heç də olmaz. Məlahət, sən bir ucdan bunların hamısını aç. Biraz. Hə, bacanaq, onu diri-diri udmurları, dişləyib çay içirlər. Dişləyib çay içirlər bunu. Hə, qız, gedin bura qənd gətirin. Görmürsən, əziz bacanağın boğulub ölmüş az qala. Ay, nədir, qənd gətir. Atan qəd. Ye, ay Misir qardaş, ye bu. Gör, nə qədər cızdaşmısan ki sən. Özvü təmizə çıxartmaq üçün deyirsən ki, mən dodağımı pomada sürtürəm. Al, ey. Səbir Şah, Naskanın sözü olmasın. Külmü qoymuş sənin o figurunu makaron başıba elə. Mən bilə bu pomadanı fason üçün sürtünəm. Öz istəyimdən sürtmürəm ki, görmürsən havalar soyuyur, yüz gözüm dodaqlarım çat verir. Bax da, bax da, ay bir savad oxu üstünü, Medicinski. Çəkirəm ki, dodaqlarım bir-birinə yapışmasın danışanda. Çəkirsən? Ə, bacanaq. Bəli, müəllim. Sözdə də məxşuyursan, de görüm, nəyə gəlmirsən? Necə mən fikirlərimi çatdırım, mən utanıram ağız açmağa. Qoy, Məlahət xanım özü desin. Mən də şokoladımı. Deyirəm, ay Yezni. Sən canım, siz şirkət adamısınız. Çoxlu şirkətləriniz var, sizdə olmamış olmaz. Bizə 30 cəmin borc pul ver. 30 cəmin. Borc deyirəm, ha. Bir həftəsində qaytaracaq. Bak, bircə həftəsində gətirib verəndə, yox, qoy qalsın, qoy qalsın sözü deməyir. Qoy bir nəzakətlə danışım.
Görək hardan tapırıq. Nəzakət. Gəl dalımca. Bacanaq. Yenə seyfin kodu 7 dənə 5. İ hərfidir. Yox. O kodu dəyişmişəm. Gəl dalımca. Bax, qohumluq elədi, misir mənə bacanaq olmadı, yıldı mənim canımı boğazıma. Nəcəm, üç il bundan qabaq məndən 50 min manat pular. Hələ qaytar bir, verir, utanmaz gəl belə 30 min indi istəyir. Yaxşı da bu il. Nə yaxşı, yaxşı, sən nə deyirsən? Elə bir ki, bacı təkcə elə mənimdir. Sənin bacın gəlmiyor, az gəlirlər. Hətta da bu deyirlər, kətdəkilərin hamısına pul borçlusan. Nazır. Hamısına vermirsən pul, hansı biri qatlara bək? Nazır. Elə haçan mənim bacım gəldi, qanqaraçılıq olur. Sən özünkilərdə niyə danışmırsan? Yazıq deyil, indi gəlin, üç mutlusun ki, drive tadı. Nazır, sən məni borçlu çıxartma. Həv, olu beləmişəm, indi belə vermir. Hədi, vermirəm, gəl döy məni. Vermə, heç vermə. Bir şey də mənə qoham olub burada. Danışmasam, git dur, işdi, yazıq deyirlər bu il. Vermə, dedin, vermə, gel elə qışqırasan, biləkəndən qışqıra çıxırsa yola. Gel elə yoxumdur, vacib deyil. Başa düşmür də gəlib 61 yaşı var, başa düşmür ki, adam aldığım verər, sonra gəlib birisi. Hə, heç nə. Hə, nəyə bax, yavaş şeyin? Dönməsin, qırmana, duşa qaldı, dirilədən dursa, elə bir hündüşka, yenil qabağı qozudur. Bu boyda varın dövlətin yiyəsi gönləyin söhbətini edirik. Sənin bacımın yoldaşı də, mən də buna nəlim deyirəm. Kimdir o? Kimdir gəlib məndən 50 min alıb da deyilib 30 min istəyir hələ? Kimdir yaxud bacana? Kimdir, kimdir? Mənim bacımdır. Bacanağını sayma, bəs mənim bacım. Nə qışqırırsan, ey boy? Az qoy eşitsinlər. Elə indi nə qədər sənə görə sakit dayanmışam, başıma hər iş gəlib. O yaxşı oğlandı, aldığı pulu gətdi qaytarsın bir üçün. Hə, gedirəm lafı özdə deyə. Mən öldürəcəyim. Qız Atası serialı reklamlardan sonra davam edir. Vidadi, arvadla söhbətin nə uzun çəkdi? Olmaya arvadın yanında sözün keçmir. Hə, bacanaq, ağlın özünə getməsin. 61 yaşın var, hələ yenə də arvad qohumlarının əlinə baxırsan. Qardaş, bu dəfə gəldin, 50 min aldın, hələ qaytarmamsan ki? İndi durub gəlmirsən ki, 30 min ver. Mənim sənə veriləsi pulum yoxdur. Əşi, yoxdur, yoxdur da. Biz onsuz da bura pul üçün gəlməmişdik. Neçə dəfə gəldik, yoxdur, sevdə gəldik, görək süsü, deyək süsə. Yoxdur, yoxdur, məlahət. Dur, deyirəm, sənin düş qabağına getdik. Sağ ol. Tardı. Sağ ol. Hörmətin artıq olsun. Əşi, əsəbləşdirir də görmürsən. Mənim bura qədər elədiklərim oldu heç. Mən də bilirdim belə olacaq. Sir qardaş. Vidadi, ay Vidadi. Sər, sən canın. Mən səni belə dəvə kimi kinli bilməzdim. Üç il bundan qabaq 50 min pul vermirsən. Hələ də unutmamısan. Nə olar, biz qohum qardaşıq, yaxınıq.
Belki ben sana bir 10 günde vaxt vereyim. 30 mini düz koş. Batmaz sana. Batmayacak. Bunu sana ben söz veririm. Pulum batmayacak. Demersen ki Allah'tan. O sen seni kapı kapı düşüp pul dilerirsin. Benim 30 binim var ey. Ben dilenirəm. Sana verilesi bir kara gətliyim de. Yekə oğlansın ha. Bayağı da nəzakətlə danışanda eşidirdi. Gələ bilirsən, karzat var burada. Şikolatı elə gir ki, elə bilginlə induşka qozudur. Elə bilirsən, karzadik. Oğlanı deyirəm de, səni şərrəmirəm ki, düz deyirəm de. Özünə hörmət koy da. Yekə oğlansın ha. Yekə özünə sən. Özünə bak. Belə məqam əlimə düşən deyil. Elə bu yerdə girirsən orda. Ala çəkirsən misirin əyngini bunu dağıdırsan, girirsən bir doşun gözünə. Sırada 30 min alırsan bir doşdan, heç olmasa gelib evin bir mərtəbəsini kaldırırsan. Gidə Cengiz, nə durmasan gəl. Ölü beri. Ala neynirsən bunu Cengiz, ha? Əlimə nə gəl? Gələ, gəl deyirəm sənə. Belə insanların qapısına gəlmək düzgün dögür. Aydın sənə. Çalardan qapısına çərman olmaz. Ay, çalardan sən yaxşı olursan. Sən, çalardın sən adı, mən formum yoxdur. Bizi, nə sən bizə gəl... Bir nədən? Nə sən bizə gəlirsən, nə biz sizə gəlirik. Çalardın kanız. Aydın sənə. Bir dəqiqə. Aa, lan çaşmış ha! Cengiz istəndir. Aa! Cengiz! Aa, sen bir taşın üstüne kalıp gelirsin ha! Aa, sen bilmirsin ki bir taşın var, zakon Cengiz kirekanı var ha! Bilmirsin! Ala, ala başka! Sen dövüş vəziyyatını al! Didadi, yığışıb məni bunun təkliyirsiniz burada. Mən səni polisə verib 30 min təzminat aldırmasam sənlə. Səndən aldığım əllimin gözümdən gəlsin. Baxarsan. Usan da bu. Cəmayi Sircə, bunları pul qudurdu bey. Gedək gözümün göyə getməmiş, gedək polisə tez. Gedək, gedək, gedək. Mikro. Mən özüm onu gücdən bayraq çıxardıram ki, gedib bizi şərrəməsin. Sən vurub onun gözünün altını qaraldırsan. Səni qorudu, daha qədər. Sən niyə yuyurmamış kömçə kimi ortada çıxmışsan? Şuna baxın! Çıxmışsan bayraq. Ne düşünsən ortalığa? Eybi yox, Vidaş! Eybi yox! Mən sana görə vurdum onu. Eybi yox! Qələt elədim! Başımı daşa döydüm. İndi mən də misirə qoşulum. Mən də səndən əlavə 30 min təzminat çıxacaq. Eşitdim, Vidaş. Alın misir! Gözlə məni! Ay, Çingiz! Ay, Çingiz! Ay, Çingiz! Ay, bu geçsinlər, bu geçsinlər. Girib nəfsin tökmək, mamaya xəbər verim. Mama, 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 mama. Aslı oldu. Bilirəm, ağa elə qaçanda. Aslı oldu. Belə... Bəsdi sənə. Bəsdi. Bəsdi deyirəm sənə. Buradan bağışdım. Hər dəfə evdəki qapını çırpmaqdan xəbərim var. Qapını petləsi laxlayır. Belə mənim paladamdır, sonra. Hə, bildim. Belə mənim paladamdır, sonra. Filə ərdən yox, deyim, paladamda çıxırsın. Ay, Allah, məni dilə çıxanacaqsınız, sizi. Ali. Belə mən...
gülüm. Aladan keçək. Alayı. Nidzinski. Ona görə sürtürəm ki, danışanda dodaqların bir-birinə yapışmasın. Dodağın bir-birinə yapışmasın. Mədiş, gəlt, nə oldu, ay Mədiş? Görmədim, boğuldu, öldü bacanağım. Əziz bacanağım. İçində... Yer misin kardeş, ye bu? Yiyin bakayım sen de yiyin. Niye bırakın beni? Yok, burada... Çarzat var burada. Elə bir ginen koz. Koz. İndişka koz. Elə bu dur ki, elə bir indiş... Şakalatı koz indişka... İndişka kozudan kim oldu? Qon mənə lazım deyil! Qon elə sən mələhətə! Mələhətin dağında gizlərib gəlirsin! Gəl bu nə? Yaxşı, nə yaxşı, nə yaxşı! Mən yerə püskü oldum da! Necə danışır? Sən mən bir daha deyəm, ha! Mən orada bir başlamayın! Sən yaxşı ola! Açıq var, sən yaxşı! Ama sen şaşmışsın ha! Sen gülürdün orada. Sen gülürdün. Sen seni uca şeyini hissediyor değil mi? Ben senin için olsun yok. Aa bir dakika. Çık bayra. Ay şaşmışsın aslında. Ama her defa birbirine gelir. Sen de buradan, sen de buna başlasın şey. Yok, sen buranın gözü özün çıkır altta beş gibi. Aile değil, delikanlıdır. İki kişi sen, arkadın kıyılağızı ağzımla çıkartmışsın. Tut gidelim. Yakşı yine! Yıkıştırın da onu da! Kurbanın ağzını merak et. Aa, bir dakika! Aa! Hadi yaşlan ben sana. Kız Atası serialına baktınız.